Səadət günəşi 13-cü söhbət Gündəb necə Əbu Zər oldu? İslam dini bir günəş kimi şəfəqi sökə-sökə Məkkə üfüqlərində parlayarkən, küfür təmsilçiləri qürubu olmayan bu günəşin xəbərçisini öldürməyə təşəbbüs edirdilər. Və Peyğəmbərimizi görən kimi, baxın, Cəbrailin özünə vəh gətirdiyini söyləyən Muhammed. Deyirdilər. Rəsulullah üzərinə düşən peyğəmbərlik vəzifəsini əta edərkən bu ilan dilli adamların zəhər zəmbərək danışıqlarından da təsirlənirdi. Böyük mələk Cəbrail əleyhissalam bu təsirli zamanlardan birində peyğəmbərimizə Allahın bu kəlamını çatdırdı. Səndən öncə də peyğəmbərlərin bir çoxunu ələ salardılar. Ələ saldıqları gerçək yaxaladı onları. Qur'an-ı Kerim, Enam Suresi 10 Gifarlar Məkkəyə gedən karvan yolunun üstündə yurt salmış, buradan gəlib keçən insanları soyan, əllərində ovuçlarında nə varsa hamısını talan edən bütpərəz və şərli bir dağlı ailəsi idi, qəbiləsi idi. Onların arasında güc qüvvəti və cəsarəti ilə qəbiləsinin ən seçilən iqidlərindən olan Cündəb adlı biri yaşayırdı. Bu iqid xilqətindəki səffət səbəbi ilə düşünə-düşünə etdikləri bu soyğunçuluqdan da ilahi deyib tapındıqları büt heykəllərdən də daxilən soyuyaraq bütün bunlara nifrət etməyə başlamışdı. O, ətrafındakılardan uzaqlaşaraq aydın düşüncəyə və təfəkkür içində yalnız hər şeyin tək bir yaradıcı qüdrət tərəfindən yarandığını və idarə olunduğunu düşünürdü. Amma təəssüf ki, o dövrdə elmdən uzaq olan ərəblərdə inanc sistemi də tamamilə pozulmuş, insanlar öz əlləri ilə taxtadan, daşdan yaratdıqlarına ilahi, tanrı deyib, xilqətindəki ruhi boşluğu cahillikdən gələn səhv düşüncələrlə doldurur və bu bütlərə ibadət edirdilər. Aralarında tək-tək insan tapılardı ki, Allahın göndərdiyi Həzrəti İsa Peyğəmbərin gətirdiklərinə doğru şəkildə inansın. Bəli, Cündəb 3 il belə yaşadı və hər şeydən xəbərsiz olaraq Allahdan başqa heç bir ibadət ediləcək məbud yoxdur dediyi günlər Həzrəti Muhammed sallallahu aleyhi və səlləmə peyğəmbərlik verildiyi günlərlə eyni vaxta düşürdü. Artıq uca Allahın son haq dini olan İslam nur damlaları halında həlqə-həlqə böyüyürdü. Bir gün Məkkədən gələn adamlardan biri Cündəbin arasıra söylədiyi La ilahe illallah, yəni Allahdan başqa heç bir ibadət ediləcək məbud yoxdur kəlməsini eşidəndə təəccübü artdı və ona yaxınlaşıb dedi. Məkkədə birisi var, sənin bu sözlərini o da söylüyür, peyğəmbər olduğunu bildirir. Hansı qəbilədəndir? Qureyş. Cündəb öz qardaşı Üneysdən Məkkəyə gedərək bu haqda doğru xəbər gətirməsini istədi. Üneys Məkkəyə gedib Peyğəmbərimizlə görüşdü, söhbətlərində iştirak etdi. Onun Peyğəmbərimizə heyranlığı çox olsa da o hələ müsəlman deyildi. Üneys yenidən yurduna dönən kimi qardaşı soruşdu. Nələr öyrəndin, Üneys? O çox böyük bir zatdır. Yaxşılıqları əmr edir və pisliklərdən çəkindirir. Bəs insanlar onun haqqında nə deyir? Şair, kahin, sehirbaz kimi sözlər söylüyürlər, amma yalandır. Çünki sözlərini bütün şairlərin sözləri ilə müqayisə etdim. Heç bir əlaqəsi yoxdur. Kahin və sehirbaz bənzətmələri isə sadəcə iftiradır. Zənn edirəm ki, dedikləri doğrudur. Cündəb elə isə gedim dedi və əlinə əsa aldı, bir qədər azüqə götürüb yola düşdü. Qardaşı Üneys onun arxasınca, aman, orada diqqətli davran, çünki düşmənləri azğındır. Həqiqətən də həmin vaxtlarda müşriklər qərib, kimsəsiz və fəqir möminlərə ən amansız işgəncələr verməyə başlamışdılar. Bu səbəbdən Cündəb Məkkəyə gəldiyi zaman heç kəsdən bir şey soruşmadı. Nə edəcəyini, Peyğəmbəri necə görəcəyini isə bilmirdi.
3 gün 3 gecə burada gözlədi. Bu müddət içərisində yeməyi də bitmişdi. O yaxınlığında olan zəmzəm suyundan içməyə başladı. Heyrət verici idi. Bu su onun həm susuzluğunu aparır, həm də aclığını hiss etdirmirdi. Üçüncü gün o Həzrət Əli ilə tanış oldu. Onun zərər verməyəcəyini hiss edən kimi gəlişinin səbəbini söylədi. Həzrət Əli əleyhissalam, doğrunu tapdın, ağıllı insanmışsan. Mən indi onun yanına gedirəm. Sən də məni izlə. Onlar Peyğəmbərin huzuruna gəldilər. Budur möhtəşəm an. Cündəbin 3 ildən bəri aradığı rəhbəri gördüyü unudulmaz an. Artıq o, hər şeyin hakimi və sahibi olan uca Allahın bütün insanlara göndərdiyi sonuncu rəsulun huzurunda idi. Cündəb salam verəndə cavabında Peyğəmbərimiz, Allahın salamı sənin də üstünə olsun deyərək kim olduğunu sual etdi. Qonaq, Qifar qəbiləsindənəm. Nə vaxtdan bəri Məkkədəsən, 3 gün 3 gecə, nə yeyib içdin? Yeyəcəyim bitəndə zəmzəmdən başqa bir şey tapmadım. Ondan içdim, həm susuzluğum yatdı, həm də qarnım doydu. Zəmzəm mübarəkdir, dedi Peyğəmbərimiz. Daha sonra Cündəb bin Cünabə Peyğəmbərimizin nur haləsində qalıb onu dinlədi. Eşitdiyi mübarək kəlmələr 3 ildən bəri yaşadığı ruhi boşluğu, sarsılmış qəlbini dərindən dərinə tam əhatə edirdi. Daxili dünyasını, ruhunu, şuurunu tamamən dəyişən bu gerçəklərdən doymaq bilmir, ruhunda bu səadətə qovuşmağının şövqünü yaşayırdı. Bəli, Peyğəmbərimizi tanımadığı halda belə bütlərə tapınmaqdan uzaqlaşan və bu müddətdə yalnız gerçəyi haqqı axtaran Cündəb, Allahın təqdiri ilə Rəsulullahın huzuruna gəlib çıxmışdı. Ona heç bir dəvət, heç bir təklif olmadan İslamiyyətə qovuşmuşdu. Sonra bu pak insan Allahdan başqa heç bir ibadət ediləcək ilah yoxdur və Muhammed Allahın qulu və sonuncu rəsuludur söyləyib sidq ürəkdən inanaraq kəlmə-i şəhadət gətirdi və bununla da Peyğəmbərimizə səhabə olmaq nemətinə qovuşdu. O andan Həzrəti Muhammed sallallahu aleyhi və səlləm ona Əbu Zər adını verdi. Əbu Zər möminlərin ən az olduğu və kafirlər tərəfindən ən çox bəlaya məruz qaldığı bir gündə səhabə olmuşdu və artıq ruhunda coşan şövq, tək Allaha sığınmaq onu heç nədən qorxutmurdu. Onun müsəlman olan kimi düz Kəbənin yanına gedib yüksək səslə Əşhədü ən la ilahə illallah və Əşhədü ənnə Muhammədən əbduhu və rəsulluh deməsi sanki arı pətəyinə çöp sürtdü. Müşriklər ac qurtlar kimi onun üzərinə atılaraq Peyğəmbərimizlə görüşüb İslama qovuşmağının zövqünü yaşayan bu böyük qəhrəmanı daş, zopa, sümük parçaları ilə döyə-döyə alqana boyadılar. Abbas Əbu Zəri onların əlindən güclə qutardı. Nə edirsiniz? Bu adam karvan yolumuzun üstündə məskün olan bir qəbilədəndir. Bundan sonra oradan necə keçəcəksiniz? Əbu Zərin qəlbindəki eşq ona heç bir şey göstərmirdi. Bir gün sonra o, yenə eyni yerdə ən böyük həqiqətləri yüksək səslə elan etdi və yenə də kafirlərin hücumuna məruz qaldı. Bu dəfə də Abbas köməyinə çatdı. Peyğəmbərimiz onu huzuruna çağıraraq kimsəyə bir şey demədən yurduna dönməsini, haqq və həqiqəti orada təbliğ etməsini tapşırdı. Mübarək səhabə Peyğəmbərimizdən əmr və təlimat alan kimi birbaş öz diyarına getdi və qəbiləsini başına toplayaraq onları müsəlman olmağa çağırdı. Ey dostlarım, qohumlarım və qəbiləm, mən iman edirəm ki, Allahdan başqa heç bir ilah yoxdur və Muhammed sallallahu aleyhi və ali və səlləm onun peyğəmbəridir. Bütə tapınmağınız isə çox batil və gülünç bir ibadət şəkilidir. Əbu Zərə cavabən belə dedilər. Bu nə sözdür belə? Dediklərini geri götür, ilahlarımızı təhqir etmə,
batil dediğin ibadet bize atalarımızdan kalıp, onlar büte tapınıblar, gözümüzü açandan bunu gördüğümüz için biz de büte tapınırıq. Bu necə ilahdır ki, bir köpəkdən qorunmur. Sizin tanrı bildiğiniz əslində quru heykəldən başqa bir şey deyil. Ağlı başında olan öz əliylə yaratdığına tapınar mı? Əbu Zərin sözləri şimşək kimi çağırdı. Az öncə qaynayan cəmaat yavaş-yavaş durulmuş, bu doğru misallarla inanclarına və tapındıqları bütlərə görə utanmağa başlamışdılar. Onlardan biri soruşdu. Yaxşı, sənin peyğəmbərin nə deyir, nədən bəhs edir? Əbu Zər, o, dünya durduqca əskilməyəcək, dövr dəyişməyəcək, hər zaman və hər məkanda qiymətini qoruyacaq olan ən doğru həqiqətləri bildirir. Allah birdir, doğmayıb, doğulmayıb, yeməz, içməz və ölməz. Allah hər şeyin xaliqi və sahibidir. Mənim peyğəmbərim rəngi, irqi, işi, sərvəti, nə olursa olsun bütün insanları bu Allaha qulluq etməyə dəvət edir. Mənim peyğəmbərim insanlara yaxşılıq etməyə, zinadan qaçmağa, qız uşaqlarını diridir torpağa bastırmaqdan vaz keçməyə, köylə, yetim və fəqirlərin hüququna riayət etməyə və burada saya bilmədiyim daha neçə gözəlliklərə çağırır. O rəsul olmadan əvvəl də öz xalqı içərisində Muhammedül Əmin, yəni əmin olunacaq, güvəniləcək insan olaraq tanınmışdı. Əmindir, doğrudur. Bütün ilahi kitablar, bütün peyğəmbərlər onun son peyğəmbər olaraq kainatı şərəfləndirəcəyini xəbər verdilər. Sizə atalarınızdan qalsa belə pozuq, uydurma bir dini tərk edərək son və ən üstün din olan İslamiyyəti qəbul edin deyirəm. Ən əvvəl qəbilə rəisi Həffaf müsəlman olduğunu söylədi. Sonra Əbu Zərin qardaşı Üneys, daha sonra isə bir çoxu. Beləliklə soğuncu olan bu insanlar qəlbə iman nurunun düşməsi ilə səadət əsrinin şahanə ulduzlarına çevrildilər. Məkkədə ağır-ağır yayılan İslamiyyət sevimli Peyğəmbərimizin incə taktikası sayəsində çevrədə sürətlə yayılmağa başlamışdı. Lakin